Hazırda marketlerin birindeyik ve gördüğünüz kimi burada müxtəlif çeşidli yerli ve xarici istehsal olan şokoladlar satılır. Onlardan biri de Ulduz Şokoladdır. Aynen TV'nin bizim brendimiz adlı yeni layihəsi çərçivəsində Ulduz Şokoladı necə hazırlanacağı barədə danışacağıq. Şokoladın insan orqanizminə bir çox faydası var. Alimlərin qənaətinə görə şokolad yiyənlərdə infarkt ve iflis riski daha az olur. Şokolad həmçin beyindeki serotonin səviyyəsini artırır ve xoşbəxtlik hissi verir. Bəs şokolad necə hazırlanır? Aynen TV'nin təqdim etdiyi yeni milli brendlerimiz rubrikasının hazırladığı ilk reportaj Ulduz Şokolad Fabrika haqqındadır. Müəssisənin Keyfiyyəti Nəzarət Şöbəsi müdiri Lalə Eminova şokoladın hazırlanma prosesinin işıqlandırılmasında bizə bələdçi oldu. Keyfiyyətli məhsul deyəndə ilk öncə ham malın qəbulu prosesindən son məhsula qədər olan bütün etaplarda qida təhlükəsizliyi tələblərinə riayət olunması nəzərdə tutulur. Ulduz Şokolad fabrikinin məhsulları da beynəlxalq, həmçinin yerli standartların bütün tələblərinə cavab verir. Bugün istehsal etdiyimiz məhsullardan biri olan koko çeşidimizin kısa olarak texnoloji prosesi haqqında məlumat verəcəm. Tərkib hissələri sirop və kakus qırıntısından ibarətdir. İlkin olarak xam malın qəbulu prosesindən sonra bişmə prosesi həyata keçirilir və bişirdiyimiz sirop, karamelli məhsullarımız müxtəlif qatqılarla qarışdırıldıqdan sonra soyuducu silindirlərlə hamarlaşdıraraq sonra müəyyən düz hamar şəkil aldıqdan sonra və həmçinin məhsulun standart hündürlüyü tutulduqdan sonra soyuducu tunellərə ötürülür. Soyuducu tunellərə ötürdükdən sonra məhsul hər çeşidə uyğun olan temperatur rejimlərində təyin olunmuş müddətdə soyulduqdan sonra soyuducu tunellərdən çıxır və gördüyünüz kimi ilk öncə uzununa, daha sonraki digər mərhələdə köndələn olaraq və hər bir məhsulun öz standart ölçüsünə uyğun olaraq kəsilir. Daha sonra növbəti etapa, növbəti mərhələyə, yəni şokolad minasından ötürülməsi prosesinə keçir. İstehsal prosesinin hər mərhələsində məhsulun standartlara cavab verməsi üçün operatorlarımız tərəfindən məhsulun keyfiyyət göstəriciləri yoxlanır. Bu mərhələdə də operatorumuz məhsulun uzunluğu və hündürlüyünü ölçərək təyin olunmuş sənədləşmədə qeydiyyatını artırır və həmçinin məhsullarımızın üzərində olan şokolad minasının faiz dərəcəsini də ölçürlər və standart xaricində olan məhsulların qablaşdırılmaya getməsinin qarşısı operatorlar tərəfindən alınır. Növbəti digər mərhələmiz məhsullar dediyimiz kimi standart ölçülərə uyğun kəsildikdən sonra südlü şokolad minasından örtülür. Burada da yəni hər bir çeşidin özünün standart faiz dərəcəsi var, o gözlənilir. Şokolad gördüyünüz kimi şokolad minasından örtüldükdən sonra məhsulumuz digər mərhələyə, digər etapa soyuducu tunellərə ötürülür. Orada da həmçinin temperatur rejimləri operatorlar tərəfindən, adiyyəti şöbələr tərəfindən izlənilir ki, məhsulun daha parlaq, daha keyfiyyət göstəricilərinə uyğun olması üçün o bütün temperatur rejimləri qeydiyyatı aparılır və nəzarətdə saxlanılır. Gördüyünüz kimi soyuducu tuneldən məhsullar çıxdıqdan sonra metal detektor adlandırdığımız bu cihazdan keçir. Bu cihazın da işləmə prinsiplərindən biri odur ki, əgər hər hansı bir məhsulun içərisində hər hansı bir metal qarışımı və yaxud digər metal qarışımları düşərsə, avtomatik olaraq bu cihaz həmin o məhsulu kənarlaşdırır. Prosesimizin sonuncu mərhələlərindən də biri məhsulun gördüyünüz bu şəkildə bükmələri, bükmə avadanlıqlarından ötürülməsi və həmçinin burada da etiketləmə qaydalarına, yəni tələblərinə riayət olunur. Operatorlar tərəfindən məhsulların standarta uyğun olub olmamasına, yəni bükülmə prosesinin düzgün aparılıb-aparılmamasına riayət olunur. Əgər hər hansı bir bükümə prosesində kənara çıxmalar olarsa, həmin an operator tərəfindən standarta uyğun olmayan bükülmüş məhsullar kənarlaşdırılır.
Lalə Əmrova Ulduz Şokolad Fabrikinin uğurları, eləcə də aldığı beynəlxalq dərəcələr barədə danışdı. Şokolad fabriki olaraq bizim əsas məqsədlərimizdən biri müştəriyə tam təhlükəsiz, beynəlxalq və yerli standartların tələblərinə cavab verən bir məhsul istehsal etməkdir. Bizim üçün istehsalçının tələbləri də, onların, yəni müştəri məmnuniyyəti də çox önəmli bir faktordur. Bunun nəticəsi olaraq da Ulduz Şokolad fabriki bütün qida təhlükəsizliyinin tələblərinə cavab verən məhsul istehsal etdiyi üçün artıq 2011-ci ildən bu yana bir çox beynəlxalq sertifikatlara layiq görülmüşdür. Ulduz şokoladları həm ölkə daxilində, həm də xaricdə satılır.